Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın Səsinin televiziya studiyasında Əzizə Göyüşzadədir. Bugünün əsas xəbərləri. Suriya prezidenti Hələbdə qələbənin yaxın olduğunu deyir. İndoneziyada zəlzələdə ölənlərin sayı 100-ə çatır. Trump Obamanın tənqidçisini ekologiya naziri seçib. Suriya prezidenti Bəşər Əl-Əsəd hökumət qüvvələri Hələbdə üsyançılar üzərində qələbəyə yaxınlaşdığı bir zaman deyib ki, döyüşlər 5 ildir sürən münaqişə bitənə qədər davam etdiriləcək. Əsəd bu açıqlamaları Rusiyanın dəstəyi ilə Suriya ordusunun Hələbin köhnə şəhər hissəsinin 4/3-ünün nəzarətini ələ almasından bir gün sonra dövlətə məxsus Əl Vətən qəzetində cümə axşamı günü nəşr edilmiş müsahibəsində verib. Üsyançılar 2012-ci ildən Hələbin köhnə şəhər hissəsinə nəzarət edirdi. Əsəd deyir ki, Hələbdə qələbə hələ müharibənin qurtardığı demək deyil. Lakin bu, münaqişənin sona çatması istiqamətində mühüm bir addım olacaq. Suriya prezidenti eyni zamanda üsyançıların şəhərdə qaldığı müddətdə Hələbdə atəşkəslə bağlı fikirləri rədd edir. Üsyançı qüvvələr mülki əhalinin humanitar təxliyəsinə imkan verilməsi üçün 5 günlük atəşkəs təklif edərək buna nail olduğunda Hələbin gələcəyini müzakirə etməyə söz veriblər. Beynəlxalq Qırmızı Xaç Komitəsi təcili tibbi yardıma ehtiyacı olan 150 nəfəri köhnə şəhərdəki xəstəxanadan təxliyə etdiyini bildirib. Onların çoxu hərəkət edə bilmir və onların xüsusi diqqət və müalicə ehtiyacı var deyə Beynəlxalq Qırmızı Xaç Komitəsinin sözçüsü Marian Qasır müxbirlərə bildirib. 10 minlərlə insanın Hələbin şərq hissəsində ilişib qaldığı təxmin edilir. Son 2 həftə ərzində Hələbin hökumətin nəzarətində olan daha təhlükəsiz hesab edilən qərb hissəsinə böyük qaçqın axını müşahidə edilir. Müşahidəçilər 18 mindən çox mülki vətəndaşın şəhərin şərq hissəsindən qərb hissəsinə keçdiyini bildirir. 9 mindən çox insanın kürdlərin nəzarətində olan ərazilərə qaçdığı deyilir. İndoneziyada zəlzələdən bir gün sonra xilas etmə işçiləri bugün dağıntılar altında qalan insanları axtarır. Yerli rəsmilər xəsarət alan və ya evlərindən didərgin düşən insanlara yardım etmək məqsədi ilə tibbi və digər yardımlar üçün müraciət edir. 6.5 bal gücündə zəlzələ təxminən 100 nəfərin ölümünə, 600-dən çoxunun yaralanmasına səbəb olub. Zəlzələ dünən Sumatra adasının şimalında baş verib. Nəticədə onlarla bina dağılıb. Zəlzələnin ən çox zərər vurduğu yer isə Pidi çayı rayonu olub. Minlərlə insan gecəni məsciddə və digər müvəqqəti sığınacaqlarda keçirib. Bəziləri isə küçədə açıq havada yatmalı olub. Hökumət ərazidə 2 həftəlik fövqəladə vəziyyət elan edib. İndoneziyanın Qırmızı Xaç Cəmiyyəti zəlzələdən zərər çəkənləri adyalar, gigiyena qutuları və çadırlarla təmin edib və insanları yaralılara qan verməyə çağırıb. İndoneziya dünyanın zəlzələyə həssas yerində yerləşir. 2004-cü ildə Sumatra adasında baş vermiş zəlzələ İndoneziya və digər ölkələrdə 230 min insanın ölümünə nəticələnmiş tsunamiyə səbəb olmuşdur. ABŞ dövlət katibi John Kerry Avropalı həmkarlarına xəbərdarlıq edərək bildirib ki, Avropa və bütün dünyada avtoritarizm artıb. Kerry Almaniyanın Hamburg şəhərində ATƏT-in Nazirlər Şurasının iclasında çıxış edib. Onun sözlərinə görə avtoritar düşüncənin artması, insan haqları pozuntuları, müstəqil mediyaya məhdudiyyətlər və toleransızlığın və nifrət cinayətlərinin artımı ilə müşahidə olunub. Kerry deyib ki, avtoritarizm demokratik prinsiplərdən, açıqlıqdan və azadlıqdan uzaqlaşmanı ifadə edir. Biz nələrin baş verdiyini görürük. Bir çox ölkələrdə korrupsiya halları artır. Artan avtoritarizm bəzi liderləri öz səlahiyyətlərini artırmaq üçün konstitusiyaya dəyişiklik etməyə gətirib çıxarır. Sosial medialar və yeni platformalar vasitəsilə yalan xəbərlər yayılır. Bəzi yerlərdə işgəncəyə haqq qazandırılır. Ümumiyyətlə, fanatizm, dissidentlərə qarşı repressiyalar və onların susdurulmasını heç birimiz yeni norma kimi qəbul edə bilmərik. Fundamental azadlıqlardan sökülmüş hər bir çöp, tiranlığın qurulmasında böyük kərpicə çevrilir deyə ABŞ dövlət katibi John Kerry bildirib. Kerinin sözlərinə görə Ukraynanın şərqinə münaqişə və Rusiyanın Krımı işğal etməsi uzun zamandır davam edir və o, ATƏT bu məsələlərin dinc yolla həllini davam etdirməyə çağırıb. ABŞ prezidentliyinə yeni seçilmiş Donald Trumpın ekologiya nazirliyinə rəhbər seçimi prezident Barack Obamanın iqlim dəyişikliyinə qarşı mübarizə planının ən böyük tənqidçisidir. Plan isə ölkədəki elektrik stansiyalarının karbon emissiyalarını azaltmaqdır. Oklahoma'nın baş prokuroru Scott Pruitt, yanvar ayında təmiz enerji planının qarşısını almağa çalışan qanun layihəsini imzalayan 27 ştat rəsmisindən biri idi. Təmiz enerji planı Ekologiya Nazirliyi vasitəsilə ştatların 2005-ci ildən 2030-cu ilədək ümumi emissiyaları 32% azaltmağa çağırırdı. Trumpın baş məsləhətçisi Kellyanne Conway Pruitt ilə bağlı tənqidləri rədd edib. Pruitt iqlim dəyişikliyi ilə bağlı şübhələrini dilə gətirib.
O və Alabamanın baş prokuroru Luther Strange may ayında National Review jurnalında dərc edilən məqalədə iqlim dəyişikliyi ilə bağlı şübhələri olan şirkətlərə qarşı hüquqi qaydada ölçülər götürən ştatları qınayıb. Fevral ayında Ali Məhkəmə qanunun həyata keçməsinin qarşısını alınan qərar çıxarıb. Hökuməti məhkəməyə şikayət edən ştatlar bu qanunları Ekologiya Nazirliyinin ştatlara tətbiq etdiyi ən geniş əhatili və ağır qanun adlandırıb. Bugün Dünya Baxışda sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından mən Əzə Göyüş adresinə sağollaşıram. Siz də bizi həmişə olduğu kimi Amerikanın Səsi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənə dək.